Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərim. Sizləri Şüvalan ərazisindən salamlayıram. Şüvalan ərazisində 5 sotun içərisində inşa olunmuş bu gözəl modern üslubda bu evin qiyməti bugünkü gündə 390 min manatdır. Ev haqqında məlumat verim. Ev ümumi olaraq 180 kvadratdır, 4 otaqdır. Evin daxilində 2 sanitar qovşağı var, 3 yataq otağı, qonaq otağı və geniş qonaq otağına bərabər böyük bir mətbəx otağı var. Həyət haqqında sizlərə məlumat verin. Keçək söhbətgaha. Gəl. Biz hal-hazırda söhbətgahın daxilindəyik. Söhbətgahımız ümumi giriş hissədən cam balkon, daxilində yığılan böyük geniş mətbəx mebeli, mətbəx mebelinin içərisində qaz sobası, qaz qoşulub, su hövzəsi və soyuducu qoymaq üçün yer ayrılıb. Əlavə olaraq tam mərkəzdə oturacaqlar, stollar qoyulub, döşəmə isti döşəmədir, söhbətgahın daxilində yerləşən manqal, daxilində həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı, söhbətgahın ön hissəsi də hamısı cam balkondur. Baxaq, bax. Çox gözəl və qəşəng bir hovuzumuz var həyətdə. 5 metrənin 9 metrəyə olan filtrli hovuz və yanında dəvəboynu daşma şəlaləsi. Evin kombi otağı, evin texniki otağı evin arxa hissəsində yerləşir. Çünki evin bütöv olaraq hər tərəfindən fırlanmaq olur. Çox möhtəşəmdir, qəşəngdir, gözəldir. Bu bal kimi, bu gözəl ev bugünkü gündə bir daha söyləyirəm sizlərə 390 min manata satışa çıxar. Ev sahibi endirim edəcək. Torpağın da evin də çıxarışı var. Ərazidə və bu həyətdə qaz, su, işıq, internet, telefon xattı belə hamısı daimidir. Evin ön hissəsində olan veranda, teras, mətbəx otağının qarşısı və bununla bərabər evin ümumi giriş qapısı. Baxın, buradandır. Keçək evin daxilinə. Mənim ən çox xoşladığım və müştərilərin ən çox xoşladığı evin ümumi giriş hissəsi. Evin içərisinə girirsən, ev adamı açır, belə pis çıxmasın. Gül kimidir, yəni işıqlı, qəşəng, bütöv olaraq tavan, dartma tavan, divarın içərisində olan dolab, üstü aynadır, bəzənmə stolu kimi də istifadə oluna bilər. Həyətdə dediyim kimi, İnanın Allaha, qonaq otağı ilə mətbəx demək olar ki, eyni, yəni ölçüdədir. Ola bilər biraz kiçikdir, amma maşallah bu mətbəxdən hər zaman ev sahibləri istifadə edəcəklər. Həm istirahət üçün, həm yemək yemək üçün, bəlkə də qonaq gələndə də bəlkə burada oturacaqlar. Çünki böyükdür, genişdir, maşallah. Ev bütöv olaraq isti döşəmə ilə təmir olunub. İsti döşəmədir. Yerləşmə yeri də çox qəşəngdir. Hər iki, həm Mərdəkandan, həm Şüvalandan, həm Şüvalan qala yolundan yolu var. Asfaltdır. Yan yörəsi hamısı yaşayışdır. Valideyn yataq otağı kimi nəzərdə tutulub bu. Çünki ən böyük demək olar ki, yataq otağıdır. Həm də daxilində sanitar qovşağı var. Bunu yandırmayıblar. Biz həmişə yandırırıq. Bundan əlavə olaraq qardırob. Maşallah, qardırob otağı da genişdir, dolablar da yığılıb, xeyirli olsun. Kim alacaqsa xeyirli olsun, kim satacaqsa xeyirli olsun. İkinci yataq otağı. Üçüncü yataq otağı. Buyurun. Bax, yenə deyirəm, sağ olsunlar, bax, ev sahibi. Dəhlizi geniş saxlayıb, rahatçılıqdır. Ümumi sanitar qovşağı, duş kabinası, unitaz, rahatçılıq, çox rahatdır, hər bir şey. Evin daxili demək olar ki, o qədər genişdir ki, hər bir otaqlar, yataq otaqları, mətbəx otağı, sanitar qovşaqları, dəhlizlər, hamısı genişdir maşallah. Bax, bu boyda da qonaq otağı.
maşallah, TV stand, bütöv divar və üzrü yığılıb, geniş oturmaq üçün nəzərdə tutulmuş bir qonaq otağıdır. Çox sağ olun bizi izlədiyi üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın. Biz sizlər üçün hər gün evlər çəkib paylaşacaq. Tək ki, siz hansınıza bəyənin, zəng vurun, mən sizi gətirib evi göstərəcəm, ev sahibindən də sizi görüşdürəcəm. Təşəkkür edirəm.